haradasınız? Bir qədər əvvəl xəbər verdiyim kimi, bugün Avropa Çempionatının Bakıdakı ilk oyunu keçiriləcək. Adı çəkilən oyun İsveçrə və Uels arasında axşam saat 17:00-da baş tutacaq. Daxili İşlər Nazirliyinə məlumat verilir ki, Olimpiya stadionu ətrafında, ümumiyyətlə isə bütün paytaxt ərazisində bütün təhlükəsizlik tədbirləri görülüb. Daha detallı məlumat üçün Elşad Hacıyev yanımızdadır. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin şöbə rəisi. Elşad müəllim, xoş gördük sizi. Məlum olduğu kimi, az öncə də qeyd etdim, bugün ilk oyun başlayır. Təhlükəsizlik tədbirləri hansı səviyyədədir? Təşəkkür edirəm, çox sağ olun. Oyunun keçirilməsi və yüksək təhlükəsizlik şəraitində davam etməsi üçün Azərbaycan Respublikasının Daxili İşlər Nazirliyi tərəfindən bütün zəruri tədbirlər müəyyən olunaraq plana uyğun tərtib olunaraq icraya yönəldilib. Hər bir işin, hər bir detalına qədər xüsusatları nəzərə alınmaqla təhlükəsizlik, mühafizə və xidmət işinin təşkili məqsədi ilə bütün stadion ərazisində, stadiona bitişik küçə, prospektlərdə, eləcə də stadiona daxil olmaq üçün azarkeşlərin təhlükəsizlik şəraitində yoxlanılaraq stadiona buraxılması, eləcə də nəqliyyat tranzit marşrutları istiqaməti üzrə nəqliyyatın yönəldilməsi üçün nəzərdə hansı tədbirlər tutulmuşdursa, həmin tədbirlərin icra olunması diqqət mərkəzində saxlanılır və müşahidə edirsinizsə, artıq polis və Daxili İşlər Nazirliyinin hərbi qulluqçuları tərəfindən bütün stadion ərazisi tam nəzarətə götürülüb. Artıq günlərdir ki, bu nəzarət gücləndirilmiş tədbirləri davam etdirilir ki, Azərbaycanda keçirilən oyun zamanı hər hansı təhlükə yaranmasın. Eləcə də xüsusi diqqətə çatdırılmalı ki, təhlükəsiz şəraitində oyunun keçirilməsi, azarkeşlərə qonaqpərvər mühitin yaradılması üçün hansı nəzərdə tutulan beynəlxalq əhəmiyyətli xüsusat varsa, hər biri icra olunub və idarəçiliyə yönəldilib. Eləcə də xidmətin təşkili və digər xidmətlərlə təcili yardım, hansı zəruri tələblər varsa, həmin tələblərin icra olunması üçün daxili koordinasiya işi təşkil olunub. Bəs yollarda vəziyyət nə yerdədir? Yəni, hansı istiqamətlərdə nəqliyyatın hərəkəti məhdudlaşdırılacaq və ən əsası, şəxsi maşınla içəri girmək mümkün olacaqmı? Müəyyən avtomobillər var ki, onların stadion ərazisinə daxil olmasına icazə veriləcək. Onlar da oyunun təşkili və keçirilməsi ilə bağlı ayrı-ayrı xüsusi qonaqların aparılması ilə bağlıdır və həmin avtomobillərdə yaradılan mühafizə, eləcə də təhlükəsizlik tədbirləri ilə bağlı bir neçə yoxlamadan keçiriləcək və bu yoxlamadan keçirildikdən sonra həmin avtomobillər əraziyə buraxılacaq. Ancaq bu istiqamətə gələn avtomobillərin, eləcə də küçə və prospektlər boyu oyun ərəfəsində hərəkəti məhdudlaşdırılacaq ki, piyadaların xüsusilə azarkeşlərin həmin stadiona daxil olması üçün təhlükəsiz şərait yaradılsın. Piyadalar Koroğlu metrosu istiqamətindən, Koroğlu metrosundan stadiona yaxınlaşması üçün orada avtomobillərin hərəkəti tam dayanacaq ki, piyadalar sərbəst hərəkət edə bilsinlər. Məlumunuzdur ki, bəzi yumşaldılmalara getsək də, lakin koronavirus pandemiyası hələ də ölkəmizdə davam edir. Baxın, belə bir şəraitdə oyunların təşkili necə həyata keçiriləcək? Bütün bunlar COVID infeksiyası ilə bağlı nəzərdə tutulan tədbirlər qeyd olunub və UEFA və təşkilatçılarımız tərəfindən hər biri nəzərə alınıb. Müvafiq yoxlamadan keçirildikdən sonra, təhlükəsizlik tədbirlərindən sonra stadiona buraxılan hər bir azarkeş, hər bir iştirakçısı müvafiq rəqəmsal cihazla yoxlanılacaq. Əgər həmin şəxsdə hər hansı bir qızdırma, digər hər hansı hərarətlə bağlı hal yaranarsa, həmin ərazidən kənarlaşdırılacaqdır. Və bütövlükdə hər bir o stadiona daxil olan şəxsin sağlamlıq vəziyyəti xüsusi cihazlarla yoxlanıldıqdan sonra stadiona buraxılması təmin olunacaq. Azərkeşlər özləri ilə nələr daşıya bilərlər stadiona? Azərkeşlərə tövsiyəmiz ondan ibarətdir ki, yalnız plastik qablarda 100 mg-a qədər su açıq vəziyyətdə apara bilərlər. Ancaq nəzərə alınmalıdır ki, hər hansı bir digər əşya, xüsusilə proteksiya vasitə, şüşə qab, şüşə əşya içəri aparmaq qadağandır və
mühafizə və təhlükəsizlik koridorlarında həmin əşyalar onlardan götürüləcəkdi. Nəzərə alsınlar ki, stadion daxilində 35-ə qədər müxtəlif ictimai yaşı obyekti fəaliyyət göstərir. Azarkeşlərin, iştirakçıların hər hansı bir qida təminatı və digər halla bağlı zəruri ehtiyacları olan məhsullar həmin obyektdə satışa çıxarılıb və orada istənilən vasitəni oyun üçün, oyun boyu, qonaq üçün zəruri olan bütün nə varsa orada obyektlərdə var. Və nəzər alınsın ki, obyektlərdə, yəni ictimai yaşı obyektlərində qurulan yerlərdə orada satışa çıxarılan hər bir əşya, qida və digər ləvazimatlar yalnız oyunun beynəlxalq qaydalarına uyğun olaraq təmin edilib. Tək Azərbaycanda yox, bu oyunun təşkili və keçirilməsi Azərbaycanın illərdir idman sahəsində olan təcrübəsi nəzərə alınmaqla bu oyunun da təşkili diqqətdə saxlanılıb və beynəlxalq tələblərə, qaydalara uyğun olaraq bütün xüsusatlar nəzərə alınıb, qonaqpərvərlik mühitinin yaradılması üçün bütün zəruri işlər həyata keçirilib. Təşəkkür edirik, çox sağ olun. Təşəkkür edirəm, sağ olun. Qeyd edim ki, müsahibim Daxili İşlər Nazirliyinin Mətbuat Xidməti Şöbəsinin rəisi Elşad Hacıyev idi. Qeyd olunduğu kimi, bugündən etibarən artıq Avropa Çempionatının Bakıdakı ilk oyunu keçiriləcək. Mənim çatdıracaqlarım isə hələlik bu qədər idi.